PowerPoint proqramının 22-ci dərsində sizi salamlayıram və bugünkü məşğələdə biz 3 mövzuya toxunacağıq. Əvvəlcə qeydləri nəzərdən keçirdəcəyik, sonra prezentasiyanı çapa verəcəyik, yəni çapa verməyi öyrənəcəyik və dərsin axırında biz vaxt məsələsinə baxacağıq. Yəni prezentasiyanın vaxtını öyrənəcəyik. Yəni əgər siz hansı bir auditoriyanın qabağında bu prezentasiyada çıxış edirsinizsə, siz bilməlisiniz ki, konkret prezentasiyaya nə qədər vaxt aparacaq, yəni 10 dəqiqə, 12 dəqiqə, 5 dəqiqə, 3 dəqiqə. Bunu əvvəlcədən məşq eləyib, həmin prezentasiya vaxtını təyin eləmək olar. Başlayırıq qeydlərdən. Hər slayda, yəni bu slayda, yaxud bu slayda, yaxud bu slayda qeydlər vermək olar. Deyək ki, birinci slayda qeyd vermək istəyirik. Aşağıda belə bir əmr var. Zametki, qeydlər, basırsınız və burada belə bir sətr əmrinə gəlir. Və burada nə istəyirsiniz yaza bilərsiniz. Yəni konkret slayda nəsə bir qeyd vermək istəyirsiniz. Deyək ki, yazaq Alman avtomobilləri, belə. Alman avto yazaq, qısaca. Əgər bu sətri gizlətmək istəyirsinizsə, yenə də zametki komandasına, yəni qeydlər komandasına basırsınız və sətr gizlənir. İndi baxaq görək bu prezentasiyanı, yəni bu slaydları çapa necə vermək olar. Basırsınız fayl tabına və buradan peçət, yəni print, çap etmə bölməni seçirsiniz və belə bir pəncərə açılır. Bizdə fikir veririz, burada axırıncı ədəd 24-dür. Bu deməkdir ki, bizim prezentasiyada 24 dənə slayd var. Fikir verir, 24 dənə slayd var. Axırıncı slaydımızın nömrəsi 24-dür. Əgər heç bir dəyişiklik eləmək istəmirsinizsə, yəni ki, 24 slaydın 24-ünü də çapa göndərmək istəyirsiniz, buradan peçət, yəni çap əmrini seçirsiniz. Bir nüsxə, burada nüsxələrin sayılır və sənəd, yəni prezentasiya çapa gedir. Əgər sizdə bir printerdir, burada heç nə eləmirsiniz. Çünki avtomatik olaraq kompüterə qoşulan printer burada görsənir. Görürsünüz, belə quş işarəsidir, yaşıl fonda. Əgər sizdə bir neçə printerdirsə, yaxud bir neçə qurğudursa, görürsünüz, fax da var və başqa printerlər var. Onda istənilən printeri buradan seçə bilərsiniz. Əgər hansısa printerə həmişə məlumatı göndərmək istəyirsinizsə, yəni bir printer, tutalım ki, hansı bir müəssisədəsiz və şəxsən sizin kompüterinizə bu printer qoşulub. Yəni müəssisədə, yəni otaqda belə deyək, 3-4 dənə printer var, amma sizin kompüterinizə sizə deyiblər ki, siz yalnız bu printerə məlumatı göndərə bilərsiniz. Yəni, hər adamın öz printeri var, amma bütün printerlər, belə deyək, bütün kompüterlərə qoşulubdur. Amma sizə deyiblər ki, mütləq bu printerə məlumatı göndərirsiniz. Ola bilsin, sizə yaxın olan printerdir və siz bu printer, onda onu seçirsiniz ki, mütləq avtomatla məlumat bu printerə getir. Bunu necə eləmək olar? Məndə indi Windows 7-dir. Burada var ustroystvo printeri, yəni qurğular və printerlər seçirsiniz və burada görürsünüz, həmin printerin üstündə quş işarəsi var, yaşıl fonda quş işarəsi. Əgər sizə bu printer lazımdırsa, sağ düyməni basırsınız həmin printerin üstündən və buradan "Использовать по умолчанию" əmrini seçirsiniz. Görürsünüz, quş keçdi bu tərəfə. İndi prezentasiyada çapa göndərəndə avtomat bu printer göstərəcək. Gəliz qaytaraq da var.
Amma siz dəyişə bilərsiniz təbii ki. Avtomat çıxır bu printer. Əgər burada tutulan kraska qutarıbsa və printer hələm ki aparıblar bir yerə və orada kraska ilə doldurmaq istəyirlər, bir gün yaxud 2 gün həmin printer yoxsa buradan başqa printeri seçə bilərsiniz. Keçirik bura. Nastroyka bölməsinə. Və burada birinci variant напечатать все slide avtomatla gəlir. Yəni bütün slaydları çap elə. Əgər sizə bütün slaydları çap eləmək lazım deyilsə, tutalım ki siz istəyirsiniz, deyək ki birinci, ikinci və üçüncü slaydları çap eləyəsiniz. Yəni bax, burada deyək ki bu və bu printer və bu slaydları çap eləmək istəyirsiniz. Seçirsiniz 3 dənə slaydı. Bir neçə variant var bu 3 slaydı çap eləmək üçün. Əvvəlcə seçirsiniz 3 slaydı. Keçirsiniz çapa və buradan göstərirsiniz ki напечатать выделенный fragment. Yəni seçilmiş fragmentləri çap elə görürsünüz. Burada напечатать только выделенные слайды. Yəni seçilmiş slaydları çap elə və burada da fikir verirsiniz. Seçən kimi burada avtomat bizdə 3 rəqəm göstərir. Birinci, ikinci və üçüncü slaydlar çap olunur. Daha başqa slaydlar çap olunur. Bunu başqa cür də eləmək olar. Yəni seçməsəz də olar. Deyək ki, seçimi yığışdıraq və belə. Sizə lazımdır birinci, ikinci və üçüncü slayd çap eləmək. Əgər seçməyibsə, bunu belə eləmək olar. Произвольный диапазon seçirsiniz və burada yığırsınız 1 nöqtə vergül 2 nöqtə vergül 3 boş yerdə basırsınız belə. Fikir verirsiniz burada 0 göstərir. Görürsünüz 3 göstərdi. Yəni birinci, ikinci və üçüncü slaydlar çap olunur. Yaxud belə bir variant eləmək olar. 1 3 yəni birinci, üçüncü slaydlar çap edilir. Əgər tutalım ki sizə lazımdır birinci, ikinci, üçüncü və deyək ki 6-cı, 7-ci, 8-ci slaydlar, onda yığırsınız 1-3 nöqtə vergül 6-8 çapa gedəcək 6 dənə slayd. Burada fikir verirsiniz 3'dür. İndi boş yerdə basıram, görürsünüz 6 slayd oldu. 1, 3, 6, 8. Sonra burada nə var? Slayd razmerinin na всю страницу. Yəni bütün səhifədə bir slayd yerləşir. Tutalım ki sizə 2 slayd lazımdır ki bir səhifədə olsun. Seçirsiniz bunu 2 slayd. Optimal variant 3 slayddır. Və belə yerləşəcək. 4 slayd eləsəz artıq belə bir sütunda yerləşdirmək olmayacaq. 4 slaydı seçsiniz 2 sütun olacaq. Və belə. Sonra bu keçirik bura. Knižna orientasiya, kitab variantı. Albom orientasiyaya, albom variantı. Və burada əgər siz rəngli prezentasiyanı, rəngli slaydları istəyirsiniz ki çapda ağ-qara variantda olsun, seçə bilərsiniz оттенки серого, yəni boz rəng, yaxud черно-белый, ağ-qara və belə olacaq. Və burada belə bir bölmədə var, разобрать по копиям. Tutalım ki 24 slaydı siz istəyirsiniz 3 nüsxədə çap eləyəsiniz. Burada belə bir variantlar var, 2 variantlar. Разобрать по копиям 1, 2, 3 görs 1, 2, 3, 1, 2, 3 və niyə разбирать по копиям 1, 1, 1, 1, 2, 2, 2, 3, 3 bu nə deməkdir? Əgər 3 nüsxədə 26 slaydı çap eləyirsinizsə, 24 slaydı çap eləyirsinizsə, onda bu variant seçsəz, разобрать по копиям, avtomat bu variant gəlir. Gedəcək birinci slayd, ikinci, üçüncü, dördüncü, beşinci, altıncı və 26-cı slayd. Sonra yenə də çap olacaq 1, 2, 3, 4, 5, 6, 26 və üçüncü nüsxədə yenə gedəcək 1, 2, 3, 4, 5, 6, 7, 8, 26. Əgər belə variant seçsəz, onda əvvəlcə çap olunacaq birinci slaydlar, yəni 3 dəfə, sonra ikinci slaydlar 3 dəfə,
Sonra 3-cü slaydlar 3 dəfə və belə-belə 26-cı slayda qədər gedəcəyiz. Yəni burada indi bəlkə belə çaşdırırsınız, ola bilsin burada 4 nüsxə versəm, belə 4 götür. Onda olacaq 4 dəfə birinci slaydlar, sonra 4 dəfə ikinci slaydlar, 4 dəfə üçüncü slaydlar, 4 dəfə dördüncü slaydlar və axıra qədər, axırda olacaq 4 dəfə 26-cı slaydlar çap olacaq. Bu çapla bağlıdır. İndi keçək vaxta. Tutalım ki, siz bilmək istəyirsiniz ki, siz çıxış eləyəndə bu prezentasiya nə qədər vaxt aparacaq? Yəni auditoriyanın qabağında neçə dəqiqə yaxud neçə saat belə deyək, siz çıxış eləyəcəksiniz bu prezentasiya ilə. Bunu əvvəlcədən bilmək lazımdır. Təxmini vaxtı təyin edəsiniz. Və keçək vid tabına, yəni view tabına. Və buradan artıq bu əmri keçmişdi keçənlər. Saçırovçıq slaydov var. Və görürsünüz, slaydları düzür və fikir verirsiniz. Bu slaydın 2 saniyə davam edir. Bu slayd 2 saniyə, bu slayd 2 saniyə görürsünüz. Bütün slaydlar 2 saniyəyə davam edir. Bu avtomatdan belə gəlir. Yəni, tutalım ki, siz bilmək istəyirsiniz ki, çıxış eləyəndə bu nə qədər vaxt aparacaq. Keçirik slide show tabına və buradan Nastroyka Времени komandasını seçirik. Yəni, vaxtı tənzimləyirik. Yəni, seçdik. Keçən dərsdə burada elə bir alqışlar gəlir. Və burada görürsünüz, vaxt getdi. Güya ki, indi nəsə danışırsınız. Getdi 5 saniyə. Keçdi ikinci slayda. Başlayır ikinci slayd. Bu olsun 7 saniyə. Keçdi üçüncü slayda və bu əmri basırıq və saxlayırıq yazını. Və burada fikir verirsiniz. Burada yazıb 17 saniyə, burada yazıb 1 saniyə. 17 saniyə bu deməkdir ki, bu slayda qədər nə qədər vaxt keçib. 1 saniyə göstərir ki, bu slayddan 1 saniyə keçib. Yəni, bu ümumi vaxtdır, bu konkret slaydın vaxtıdır. Əgər yenidən danışmaq istəyirsinizsə nəsə, basırsınız Продолжить запись, yəni yazı təzdən gedir. Və getdi 3 saniyə, 4 saniyə, 5 saniyə, 6 saniyə, 7 saniyə, 8 saniyə gəldi bu oxu basırız, növbəti slaydı keçirik. Buradan da növbəti slaydı keçmək olar və klaviaturdan sağa gedən oxu basmaq olar. Və görürsünüz, keçdik. Bu olsun qoy 10 saniyə. Görürsünüz, keçdik. Qutardıq. Escape düyməsini basırıq. Və sistem sizdən soruşur ki, bu yazını yadda saxlayaq, yoxsa yox. İstəmirsiniz, net düyməsini basırsınız. İstəyirsinizsə, da düyməsini basırsınız. Gəlirsiniz, da düyməsini basaq. Və indi fikir verirsiniz. Görürsünüz, artıq burada 7 saniyədir. Burada 9 saniyədir, 10 saniyədir, 6 saniyədir, 11 saniyədir. Və buradan aşağı 2 saniyədir. Yəni, escape düyməsini burada bastıq və yazmadıq. Və belə bir hesablaya bilərsiniz ki, sizdə prezentasiyaya nə qədər vaxt aparacaq. Tutalım, sayırsınız burada, sizdə 24 dənə slayddır. 7 saniyə, 9 saniyə edir, 16, 26, 32, 43. 43 sizdə 5 slayddır. Düzdürmü? 19 slaydda 2 saniyədən edir 38 saniyə. 43, 38 eləyir 81 saniyə. Yəni 1 dəqiqə 21 saniyə sizin çıxışınız olacaq. Bununla bu iki dərsimiz başa çatır. Bugünə bu qədər.
Teşekkürler.